Valideynlərin öz uşaqlarını ana-ata sevgisindən məhrum edərək internat məktəblərinə yerləşdirilməsini anlamaq çətindir. İnternat məktəblərində uşaqları necə qulluq edəcəklər, nə öyrədəcəklər bilinmir. Amma hər ailə nəsib olmayan övlad sevgisini qorumaq əvəzində ondan imtina etmək ən azından naşükürlükdür. Hürri Əliyevanın reportajına baxaq. Respublikanın müxtəlif bölgələrində yüzlərlə uşağın məskunlaşdığı xeyli sayda internat məktəbləri fəaliyyət göstərir. Onların bu məktəblərdə nə dərəcədə biliyə yiyələnməsi və ya tərbiyə alması barədə dəqiq heç nə deyə bilmərik. Amma onu deyə bilərik ki, valideynlər tərəfindən internat məktəblərinə qoyulan uşaqların sayı kifayət qədərdir. Valideynlərini itirmiş uşaqların bu məktəblərə qoyulması anlaşılan olsa da, amma valideynlər oğulla uşaqların internat məktəblərinə yerləşdirilməsi başa düşür. Deyil. Uşaq hüquqları üzrə QHT Alyansının koordinatoru Nabil Seydov deyir ki, uşaqların valideynlərin himayəsindən uzaq olması sonradan onlarda müəyyən problemlər yaradır. Hazır ki, internat məktəbləri, uşaq evləri müasir konsepsiyadan çox geri qalır. Orada 100-200 uşaq təhsil və tərbiyə alır. Bu, əlbəttə ki, onlara keyfiyyətli qayğının xidmətin göstərilməsini demək olar ki, sıfıra indirir. Ona görə biz sevindirik ki, Azərbaycanda himayədar ailələr yaradılmalıdır və eyni zamanda 8-9 uşaq cümlədə tutmuş kiçik həcmli uşaq evləri yaradılmalıdır. Təmiz Dünya İctimai Birliyinin rəhbəri Mehriban Zeynalova uşaqların internat məktəblərinə qoyulmasının səbəbini ailədə qadınların zorakılığa məruz qalması və bu səbəbdən də xanımın evi tərk edən zaman uşağına baxa bilməməsini göstərir. Qadınların təhsil alması, qadınların peşə bacarıqlarına yiyələnməsi və bu bacarıqları əldə etdikdən sonra iş yerlərinin özlərinin təmin edilməsinə nail olmaq. Gəlin uşaqları yad əllərə deyil, imkanımız olmasa belə öz yanımızda tərbiyə edək. Hər nə olursa olsun, yenə də valideyn tərbiyəsini, ana nəvazişini heç nə əvəz edə bilməz. Ətrafınıza baxın və görün, uşaq sevgisinə nə qədər ailə möhtacdır.